Daha bir bölgəmizdən seçki prosesiyle bağlı haberimiz var. Bölge müxbirimiz Vasif Vaqifoğlu 108 sayılı Axsafa rayon seçki dairəsinin 2 sayılı məntəqəsində keçen seçki barədə danışacaq. Çox yaşlı olacağız, umut gözləyirik. Gələcəyimizi seçirik biz. Gələcəyimiz üçün çalışırıq. Bugünkü seçkimiz gələcəyini təmsil eləmək üçündür. Azərbaycana qulluq eləyən oğlanlara da qurban olum. Həmişə qayğısına qalanlara, biri də sağ qalsın. Qurban olum. Sağ ol, sağ ol. Həmişə qulluqda vəziyyət olum. Azərbaycana layiq oğlanlar olsun. Qayğısına qalsın. Kəsəm hatırın. Allah deyə bircə sözüm odur. Qanun pozuntusu hələ ki aşkar edilmir. Əgər aşkar edildiyi halda haqq tərtib edib, yəqin zərərləşdirəcək. 1468 seçicimiz var. Hər kəs öz namizədinə səs verir. Heç kəs müdaxiləsi yoxdur.